Salam değerli izleyiciler. Master Job YouTube kanalında yeniden sizinle birlikteyiz. Boru çertiyocu ile bağlı hazırladığımız video dersler devam eder. Boru izometriyasını yaxşı bilmek, iş imtihanlarında ve istihsalat proseslerinde uğurun esasını təşkil edir. Biz de iş yerlerinde uğur kazanmak istəyiriksə, o zaman boru çertiyocu ile düzgün işleme kaydasını bilmeliyik. Bu arada Master Job kanalımıza abone olmamışsınızsa videonun altında abone olun yazısına toxunmaqla kanalımıza abone olun ve bildirimleri açın ki her yeni video birbaşa sizin telefonunuza gelsin. Bu videoda bu boru izometriyasının düzgün oxunması kaydasını izah edəcəyik. Sonra da məftildən istifadə edərək bu boru xəttinin kiçik maketini hazırlayacağıq. Bu boru izometriyasında 4 müxtəlif boru parçası vardır. 1 2 3 ve 4. Her bir boru çertiyocunda belə bir sxem görə bilərsiniz. İstiqamətlərin kəsişməsini göstərir. North, şimal, sol, cənub, east, şərq, west, qərb, up, yuxarı, down, aşağı. Boru çertiyocunu oxuyan adam özünü bu xətlərin, yəni istiqamətlərin kəsişmə nöqtəsində üzü şimala tərəf durmuş formada təsəvvür etməlidir. O zaman onun qarşısında şimal, arxasında cənub, sağında şərq, solunda qərb, yuxarı və aşağı istiqamətləri olacaqdır. Boru çertiyocunu oxumağa buradan başlayacak. Gördüyümüz kimi boru xətti ilk öncə aşağı, yəni down istiqamətdə gəlir. 197 mm. Sonra 2666 mm gedir üzü east, yəni şərq istiqamətində. Ölçülər burada verilib gördüyünüz kimi. Sonra boru xətti gedir üzü şimala tərəf, yəni north istiqamətində. Burada görürsünüz ki, ştrixlənmiş xətt var. Bu çəkilmiş borunun kölgəsi sayılır, kateti sayılır. Boru xətti ilk öncə 400 mm aşağı, 400 mm də üzü şimal istiqamətində dönmüşdür. Boru xətti bu nöqtədən sonra 400 mm aşağı və 400 mm xətt boyunca üzü şimala doğru yönəlmişdir. Bu nöqtədən sonra da boru xətti üzü north istiqamətində, yəni şimal istiqamətinə doğru yönəlmişdir. Bununla da boru xətti başa çatdı. Start nöqtəsindən başlayırıq. İlk öncə down aşağı, sonra east şərq, sonra north şimal. Bu nöqtədən sonra isə 400 mm aşağı down, sonra 400 mm şimal north. Bu nöqtədən sonra isə north istiqamətinə doğru gedirik və boru xəttinin oxunması başa çatır. İndi də bu ardıcılıqdan istifadə edərək bu boru xəttinin məftildən kiçik maketini hazırlayaq. Bu bizim məftilimiz, bu boru izometriyası. Məftili boru izometriyası formasında əyəcəyik. Məftili əyməyə bu nöqtədən başlayacaq. Gördüyünüz kimi boru xətti əvvəlcə aşağı, down, sonra east, yəni şərq istiqamətində gedir. Məftili belə tutacağıq. Aşağı istiqamətində. Sonra east, yəni şərq istiqamətində əyəcəyik. Sonra 90 dərəcə north'a, şimala. Burada 45 dərəcə aşağı və 45 dərəcə şimala, north istiqamətində.
Değerli izleyiciler, bugünkü videomuz burada başa çattı. İzlediğiniz için teşekkür ederim. Növbəti ders videolarında görüşene dek. Sağ olun, özünüze yaxşı baxın.